Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən bugün Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə mart ayının pensiyaları ödənilib. Nazirlik bildirilib ki, vətəndaşlar pensiyalarının bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Yaxın günlərdə Respublikanın digər bölgələri üzrə pensiyalar, həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da ödəniləcək.